Bugün Rusiya-Azərbaycan münasibətləri çox sürətli inkişaf edir. Bu sözləri Həştərxan vilayətinin qubernatoru Aleksandr Jılkin, Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevana rəhbərlik etdiyi Azərbaycan nümayəndə heyəti ilə görüşdə dedi. Bildirdi ki, Heydər Əliyev fondunun dəstəyi ilə Həştərxanda reallaşan tədbirlər iki ölkə arasında əlaqələrin inkişafında müstəsna rol oynayır. Prezident İlham Əliyeva Həştərxana göstərdiyi diqqətə görə minnətdarlığını edən Aleksandr Jılkin, burada yaşayan Azərbaycan diasporunun bölgənin ictimai-siyasi həyatında çox fəal olduğunu bildirdi. Həştərxanda ilk dəfə olduğunu deyən Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva fondun istər ölkədə, istərsə də ölkədən kənarda həyata keçirdiyi layihələrdən danışdı. Leyla Əliyeva dedi ki, fondun ilk nümayəndəliyi məhz Rusiyada açılıb. Heydər Əliyev fondunun vitse-prezidenti Amorun fəaliyyətindən də ətraflı məlumat verdi. Təşkilatın buradakı nümayəndəliyinin işini yüksək qiymətləndirdi. Tədbir iştirakçıları Heydər Əliyev parkında ümumili liderin abidəsini ziyarət etdilər. Görkəmli dövlət xadiminin xatirəsinə ehtiramlarını bildirdilər. Həştərxanın mərkəzində dünya şöhrətli siyasətçinin adını daşıyan parkdakı bu abidənin açılışında 2010-cu ildə Prezident İlham Əliyev də iştirak edib. Bu abidənin məhz şəhərin mərkəzində ucaldılması həm də Həştərxanlıların dahi şəxsiyyətin xatirəsinə olan ehtiramla qaynaqlanır. Sonra Həştərxandakı Rusiya-Azərbaycan dostluq körpüsünün açılışı oldu. Tədbir iştirakçılarını musiqi nömrələri ilə qarşıladılar. Bugün Həştərxan üçün çox vacib və tarixi günün olduğunu deyən qubernator Aleksandr Jılkin, Heydər Əliyev fondunun dəstəyi ilə inşa edilən körpünün şəhər sakinləri üçün kəsb etdiyi əhəmiyyətdən danışdı. Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva tədbirdə çıxış etdi. Həştərxandakı layihələrdən danışan Leyla Əliyeva bu layihələrin reallaşmasına dəstək verən Həştərxan vilayətinin rəhbərliyinə minnətdarlığını bildirdi. Heydər Əliyev fondunun vitse-prezidenti Azərbaycan-Rusiya əlaqələrindən, ölkəmizdə rus dili və rus mədəniyyətinə olan münasibətdən danışdı. Азербайджан – это всегда было страной, где существуют различные культуры и цивилизации. И в мире и согласии проживают представители разных национальностей и религий. Сегодня на улицах Баку можно увидеть мусульманскую мечеть, католическую церковь, православную церковь, еврейскую синагогу. И все народы проживают как одна большая семья. И я считаю, что это самое ценное. Азербайджан стремительно развивается, строятся новые дороги, здания, мосты, реставрируются все исторические памятники, музеи. Сегодня на долю Азербайджана приходится более 70% всей экономики государств Южного Кавказа. И все крупные масштабные проекты реализуются с участием нашей страны. Leyla Əliyeva bildirdi ki, 1 milyona çox qaçqın və məcburi köçkünün olmasına baxmayaraq, Azərbaycanda elm, təhsil, səhiyyə, idman kimi sahələrin inkişafına böyük diqqət yetirilir. 2004-cü ildə yaradılan Heydər Əliyev fondunun fəaliyyəti barədə danışan Leyla Əliyeva qurumun bir çox iri layihələrdə iştirakını xatırlatdı. За время своего существования в Азербайджане фонд Гейдара Алиева добился поддержки и доверия всех слоев населения. И фонд уделяет особое внимание образованию. Сегодня мы будем открывать 11-ю школу Гейдара Алиева, построенную фондом. А в Азербайджане фондом было построено и отреконструировано около 400 школ. Причем каждая школа имеет свой компьютерный класс и оснащена самыми последними технологиями. Также в Азербайджане фонд занимается благотворительностью, помогает больным детям, детям, страдающим от диабета. В Азербайджане фондом было построено один из самых больших центров талассемии в регионе. Фонд строит детские дома, интернаты. Ölkəmiz zəngin Azərbaycan mədəniyyətinin digər ölkələrdə tanınması və təbliği istiqamətində böyük işlər görür. Bu məqsədlə dünyanın müxtəlif ölkələrində Azərbaycana aid konfranslar, sərgilər, konsertlər təşkil edilir. Heydər Əliyev fondu Baku jurnalı ilə birgə xarici ölkələrdə keçirdiyi Bakı Uçuş adlı sərgini davam etdirəcək. Bu sərginin o cümlədən Moskvada da reallaşması planlaşdırılır. Bundan başqa fond müxtəlif ölkələrdə memarlıq abidələrini, muzeyləri bərpa edir, məktəblər tikir. Fondun daha bir layihəsi ətraf mühitin qorunması ilə bağlıdır. Fondun yaratdığı yeni beynəlxalq hərəkət olan idea
Konvensiyanın məqsədi bəşəriyyəti qorumaq və gənclər arasında ətraf mühitin qorunması ilə bağlı maarifləndirmə işləri aparmaqdır. IDEA mövcudluğu təhlükə altında olan heyvanların qorunmasında da fəal iştirak edir. Həştərxanda kiçik qu quşunun mövcudluğunun da təhlükə altında olmasını nəzərə alan IDEA bu şəhərdə oktyabr ayında müsabiqə keçirəcək. Müsabiqədə qalib gələn Azərbaycanla tanış olmaq imkanı qazanacaq. Heydər Əliyev fondunun bir çox maraqlı layihələrdə iştirakını qeyd edən Leyla Əliyeva gələcəkdə bir çox birgə layihələrin olacağına da əmin olduğunu vurguladı. Sonra körpünün açılışı oldu. Prezident İlham Əliyevin bu şəhərə 2010-cu ildəki səfəri zamanı Həştərxan vilayətinin qubernatoru Aleksandr Jılkin burada piyada körpüsünün inşası ilə bağlı dövlət başçısından xahiş etmişdi. 2011-ci ilin əvvəlində Rusiyanın aparıcı şirkətlərindən biri körpünün layihəsini hazırlayıb. Volqa çayının qolu üzərində yerləşən piyada körpüsünün tikinti işlərini isə Heydər Əliyev fondunun dəstəyi ilə bu ilin əvvəlindən başlanılıb. Körpünün və həcərlərinin elementlərində Bakı və Həştərxan şəhərlərinin rəmzləri olan